Wi-Fi tutmur. Wi-Fi qırıldı. Wi-Fi-yə qoşula bilmədim. Bu cümlələr tanışdı, hə? Bilirəm. Hamımızın yaşadığı problemdir. Bəs Wi-Fi siqnalını daha güclü etmək üçün nələri bilməliyik? Azercell-in təqdimatında Tech Help rubrikasını izləyirsiniz. Azercell, rəqəmsal dünyanı yarat. Nömrə 1. 2.4 və 5 GHz tezlikli modemlər arasındakı fərqi öyrənin. Əgər Wi-Fi modeminiz 5 GHz tezliyində çalışa bilən AC routerlərdənsə, bu deməkdir ki, siz saniyədə 450 megabit yox, 1.3 gigabit sürətdən istifadə edə bilərsiniz. Lakin AC routerlər sürətli olsalar da onların siqnalları divarları keçə bilmir və beləliklə ancaq bir otaq ətrafını internet yayə bilir. Eyni zamanda ölkəmizdəki provayderlərin təklif etdiyi orta statistik internet sürətinin 100 megabitə qədər olduğunu nəzərə alsaq, 2.4 GHz tezlikli modemləri optimal variant hesab etmək olar. Nömrə 2. Siqnal uzadıcılardan istifadə edin. Wi-Fi siqnallarının məsafəsini uzatmaq üçün xüsusi siqnal uzadıcı cihazlar mövcuddur. Həmin bu cihazlar enerji yuvasına taxılır, müəyyən edilmiş routerə qoşulur və aldığı interneti daha uzun məsafəyə ötürür. Bu cihazlardan istifadə edərkən onları siqnalın ən az 2 xətt olduğu məsafədən quraşdırmağa çalışın. Əks halda ötürmə bir o qədər də güclü olan deyil. Nömrə 3. Metal parçalardan istifadə edin. Dəmir qab içkilərinin metal gövdələrini kəsib router antenasının arxasına yerləşdirməklə metalın yerləşdiyi yerə gedən siqnalı digər tərəfə göndərərək daha güclü bir bağlantı əldə edə bilərsiniz. Amma bu üsuldan istifadə edərkən nəzərə alın ki, metalı qoyduğunuz tərəfə heç bir siqnal ötürülən deyil. Qonşularınıza Wi-Fi getməyəcək. Bəs siz Wi-Fi dalğasını yaxşılaşdırmaq üçün nələrdən istifadə edirsiniz? Rəy bölməsində fikirlərinizi bizlə bölüşməyi unutmayın. Videolarımızı bəyəndiyiniz halda isə YouTube kanalımıza abunə olun və Instagramda bizi mütləq izləyin. Hey, bir də salam. Sağda gördüyün bu videoda sənə maraqlı ola bilər. Məncə mütləq izləməlisən. Kanala abunə olmaq isə yaddan çıxartmaq olmaz.